Yaxın vaxtlarda həkimlər üçün xüsusi geyimlər istehsal edən müəssisənin şişə salınacağını bildirən dövlət başçısı hər birində 200 çarpanı olmaqla 10 yeni multipliks xəstəxanasının da istifadəyə verilməsinin planlaşdırıldığını qeyd edib. Prezident bildirib ki, koronavirusla bağlı indiyədək 160 minindən çox test keçirilib və əhalinin 1 milyon nəfərinə düşən testin sayına görə Azərbaycan ön sıralardadır. Görülən bütün tədbirlər, o cümlədən məhdudlaşdırıcı tədbirlər bir məqsəd daşıyır. Vətəndaşlarımızın təhlükəsizliyini, sağlamlığını təmin etmək və onların həyatını qorumaq. Aprelin 14-dən başlayaraq Azərbaycanda müsbət dinamika müşahidə edilir. Sağalanların sayı yolxanların sayından çoxdur. Bunun nəticəsində aprelin 27-sindən başlayaraq və sonra mayın 4-də karantin rejimi yumşaldıldı. Karantin rejimi mayın sonunadək güvvədədir. Beləliklə biz vəziyyətin müvafiq daimi monitorinqini gələcəkdə də davam etdirəcəyik və əgər görsək ki, yumşaltma xarakter daşıyan tədbirlər yolxanların kəskin artmasına gətirib çıxarır, o halda məhdudlaşdırıcı tədbirləri yenidən gücləndirməli olacağıq. Dövlət başçısı aparıcının II Dünya müharibəsində azərbaycanlıların qəhrəmanlıqları haqqında sualını da cavablandırıb. Azərbaycan bizim ümmi qələbəmizə böyük töhfə verib. Azərbaycan Sovet ordusu üçün yanacaq sürtkü materiallarının əsas tədarükçüsü olub. O demək kifayət edir ki, Sovet ordusu üçün mühərrik yağlarının 90%, benzinin 80% və neftin 70% Azərbaycan tərəfindən tədarükləndi. Həmçinin bizim müəssəslərdə keçə gündüz Sovet ordusu üçün çox vacib silah sistemləsi sayildirdi. Dövlət başçısı Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə 9 mayın Dövlət bayramı kimi qeyd edildiyini bildirərək, əlavə edib ki, bu il karantin rejimi kütləvi tədbirlərə yol vermədiyindən bayramın qeyd edilmə formatı başqa cür olacaq. Lakin veteranlar həmişə Azərbaycan dövlətinin dəstəyini hiss edəcəklər. Aparıcının nə etmək lazımdır ki, Azərbaycan-Rusiya münasibətləri daha yaxşı olsun sualına isə prezident İlham Əliyev bildirib ki, hazırda nəqliyyat lojistik məsələlər üzərində iş gedir. Məqsəd yük daşımalarını artırmaq, tranzit potensialını möhkəmləndirmək idi. Bu gün biz hər iki tərəfə. Bu gün biz 7 yol xəritəsinin reallaşdırılması üzrə iki tərəfli formatda işləyirik. Bunlar həyat fəaliyyətinin bütün vacib sahələrini əhatə edən konkret layihələrdir. Hər bir istiqamət üzrə dəqiq plan, zaman müddəti, yol xəritələrinin reallaşdırılması üçün prezidentlərin tapşırıqları var. Bütün bunlar ölkələrimizi və xalqlarımızı daha da yaxınlaşdıracaq. Əməkdaşlıq səviyyəsini MT dövriyyəsinin və qarşılıqlı investisiyaların artımını möhkəmləndirəcək. Əlbəttə ki, bütün bunlar xalqlarımızın rifahının daha da yaxşılaşmasına gətirib çıxaracaq. Dövlət başçısı bu il turizm sahəsində böyük tənəzzül olacağını bildirib. Pandemiya nəzərə alınaraq qarşılıqlı razılıq əsasında iki ölkə arasında sərhədlər bağlanıb. Buna görə də turist axını və turizm sahəsi karantin rejimi prosesindən ən axırda çıxan sahələr olacaq. Sonda prezident İlham Əliyev pandemiya şəraitində hər birimizin yaxınlarımızı, cavabdeh olduğumuz insanları qormalı olduğumuzu bildirərək bütün veteranlara bu mürəkkəb dövrdə can sağlığı arzulayıb. Yılmaz Məmmədli Bakı TV-də